Hər vaxtınız xeyirli olsun, sizi də tamaşaçıları da salamlayırıq. Biz hal-hazırda Xocavəndin Edilli kəndindəyik. Ötən il burada aşkarlanan Edillidəki kütləvi məzarlıqdayıq. Qeyd edək ki, hər il avqustun 30-u dünyada beynəlxalq itkin düşmüşlər günü kimi qeyd olunur. Amma biz bu günü təkcə avqustun 30-una deyil, demək olar ki, hər gün xatırlayırıq. Çünki bizim 4000-ə yaxın Azərbaycanlı 1-ci Qarabağ müharibəsində itkin düşən Azərbaycanlının taleyindən hələ də məlumat yoxdur. Biz bu məsələni Azərbaycan tərəfi dəfələrlə beynəlxalq qurumlarda qaldırıb, bununla bağlı çağırışlar edib və eyni zamanda Ermənistan qarşısında da bu tələb qoyulub ki, həmin insanların taleyinə aydınlıq gətirilməlidir. Amma torpaqlarımız işğaldan azad olunduqdan sonra Başlıbeldə, Fərruxda, Edillidə kütləvi məzarlıqlar aşkar olunduqca həmin insanların bir qisminin taleyinə get-gedə aydınlıq gətiriləcək yəqin ki. Çünki güman ehtimal olunur ki, o insanlar həmin vaxtı 1-ci Qarabağ müharibəsində qətlə yetirildikdən sonra bax bu cür kütləvi məzarlıqlarda dəfn olunublar. Edilidəki aşkarlanan kütləvi məzarlıqdakı insan qalıqları hazırda ekskumasiyaya götürülüb, amma burada hələ də müəyyən qalıqlar da var. Biz buraya Edilliyə həmin zaman kütləvi məzarlıqların insanların o necə dəfn olunması, necə basdırılması, necə onların qətlə yetirilməsi, necə işgəncə verilməsi faktlarını görən şahidlərlə gəlmişik. Onlar özləri də müəyyən müddətlərdə, ayrı-ayrı vaxtlarda erməni əsirliyində olublar. Və Edillidə bu kütləvi məzarlığın qazılmasında o insanların bura necə dəfn olmasını gözləri ilə görüblər. Mən istəyirəm bütün bunları indi Mübariz müəllimdən soruşaq. Mübariz Məmmədov özü də 1 il 10 ay erməni əsirliyində olub. Mübariz müəllim, həmin günü siz xatırlayırsınız. Necə yaddaşınızda qalıb? Mən bu Edilidə əsirlikdəydim. Ermənilər bizim azərbaycanlıları qətlə yetirdiklərinin hamısını kamazla yığıb gətirib burada, ekskavatorla qazıb kütləvi bastırıb, kamazla qaldırıb, töküb, ekskavatorla da bastırdı. Mən özüm canlı da olmuşam, özüm canlı şahid deyəm, yanımdan şahid kimi yani deyirəm. Bizim ölülərlə də onlar dünyasını dəyişmişlərlə də vəhşcəsinə davranırdılar onlar. Hətta onlara işgəncə verirdilər onların ölmüş cəsədlərinə də. Yəni onlar Azərbaycanlıydı. Onlar Azərbaycanlıydı, bəli. Bəli, Mübariz müəllim də dediyi kimi, burada kütləvi məzarlıqlarda dəfn olan insanlara necə işgəncələr verilib. Bizim operatorumuz Qəhrəman Məmmədov insan qalıqları, hələ də sümükləri burada var, sonradan aşkarlanan onu göstərir tamaşaçılarımıza. Və onu da qeyd edək ki, Ermənistan tərəfi bəlli olur ki, bu faktların üstünün açılmasını niyə istəmir? Çünki dünyanın gözü qarşısında bu cür işgəncələr, bu cür cinayətlər, müharibə cinayətləri, insanlıq əleyhinə, bəşəriyyət əleyhinə törədilən cinayətlər ki, həmin cinayətlərin izini izlətmək üçün bütün bu faktları da, məlumatları da Azərbaycan tərəfinə təqdim etmir. Amma bizim ərazilərimiz yavaş-yavaş minalardan təmizləndikcə güman olunur, ehtimal olunur ki, bax bu cür məzarlıqların sayı artacaq və o insanların taleyinə aydınlıq gətiriləcək. İndi biz Edilidə hal-hazırda çəkilişlərimiz davam edir və bununla bağlı bizim növbəti buraxılışda reportajımız da olacaq. Hələlik bizdən bu qədər, söz sizdədir.